Dostoyevski Mikhail və Maria Dostoyevskinin oğlu olaraq 11 noyabr 1821-ci ildə Moskvada anadan olur. Dostoyevski ailənin ikinci uşağı idi. Atası Mikhail hərbi cərrahlıqdan təqaüdə çıxdıqdan sonra Marinsk xəstəxanasında yoxsullara xidmət etməyə başladı. Xəstəxana Moskvanın ən pis yerlərindən birində yerləşirdi. Dostoyevski də elə bu xəstəxanada doğuldu. Atasının işlədiyi xəstəxanadan olan xəstələr ilə vaxt keçirmək və onların hekayələrini dinləməyi çox sevən Dostoyevski ilk təhsilini Moskvada alır. Həyat bir imtihandır. Lakin digər imtihanlara elə də bənzəməz. Çünki bəzən etdiyim bir səhv bütün doğruları apara bilər.